Qarabağda işləmək istəyirəm. Bunun üçün hara müraciət etməliyəm? Proqramımıza tamaşaçılar tərəfindən ən çox ünvanlanan sual budur. Əslində işğaldan azad edilən ərazilərdə iş imkanlarının geniş olduğunu bilən insanların bu marağı anlaşılandır. Qarabağda işlə təminat haqqında sizi maraqlandıran suallara əməkdaşımız Səbinə Şükürovanın hazırladığı süjetdə cavab tapa bilərsiniz. Sürücü, mühasib, elektrik, gözətçi, fəhlə, muzey direktoru. İşğaldan azad olunan ərazilərdə işləmək istəyənlər üçün iş yerləri elan olunub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətindən məlumat verilib. Vakansiyalar üzrə əmək haqları işə götürənlər tərəfindən müəyyən edilir. Əsasən Cəbrayıl, Zəngilan, Qubadlı və Ağdam rayonlarında təklif olunan iş yerləri üzrə əmək haqları 250-800 manat arasında dəyişir. Qarabağda iş elanları ilə e-sosial.az portalı üzərindən məşğulluq alt sisteminə daxil olmaqla tanış olmaq və qeydiyyatdan keçmək mümkündür. Vətəndaşlar qeydiyyatda olduqları ərazilər üzrə məşğulluq mərkəzlərinə yaxınlaşaraq Qarabağdakı vakansiyalar barədə məlumat ala bilərlər. Keçmiş məcburi köçkünləri, dedim ki, mən də orada işləmək istəyirəm, sahibkar olmaq istəyirəm. Dedilər, nə üzrə? Dedim ki, tikçilik və bağçılıq üzrə. Məşğulluq mərkəzlərindən eyni zamanda işğaldan azad olunan rayonlarda reallaşdırılacaq özünə məşğulluq layihəsi ilə bağlı informasiya əldə etmək mümkündür. Belə ki, artıq Ağılı kənd layihəsi çərçivəsində Zəngilanın Ağalı kəndində mikrobiznesi yaratmaq istəyən kənd sakinlərinə dəstək göstərdir. Bu layihə kiçik və orta biznes inkişafı agentliyi ilə birlikdə həyata keçirilir. Oray geri dönən ailələrdən olan şəxslərin özünə məşğulluğunun təmin olunması istiqamətində kiçik bizneslərin yaradılması nəzərdə tutulmuşdur. İstehsal xidmət istiqamətləridir. Bunlara misal olaraq orada bərbər, gözəllik salonu, avtoçilingər, müxtəlif avto xidmətlər, hansısa bir poliqrafiya və digər istiqamətlərdə istehsal və ya xidmət sahələri üzrə özünə məşğulluq proqram çərçivəsində kiçik bizneslərin yaradılması nəzərdə tutulubdur. Biznes təlimlərdə iştirakçılara biznes anlayışı, biznesin qurulması, gəlir və xərclərin idarə edilməsi haqqında məlumatlar verilir. Avtoservis işçisiyəm, avtoservisdə usta işləyirəm, maşının sürət qutusu təmir edirəm. İstəyərdim ki, məsələn, o biznesimi, o həmən o servizimi orada yaradam, öz rayonumuzda, öz kəndimizdə ki, orada işləyəm. Məlumat verilir, indi bizə avadanlıqlar üçün sorğu-sual gedir, qeyd edirlər. İndi bu ayın axırında da İclas olmalıdır, o iclasda tamam yazılı şəkildə o avadanlıqları bizə yönətməlidirlər. Bu tədbirlər Beynəlxalq Əmək Təşkilatının öz biznesini başla və öz biznesini inkişaf etdir konsepsiyası çərçivəsində həyata keçirilir.